Hə, ay millət. Belə baxıram, bir neçə gündür ortalıq qarışıbdır. Nə ilə bağlı bu? Güya Azərbaycan hakimiyyəti 6 dənə blogeri, nə bilim, nə eləmək, nə qarmaq istəyir. Kimlərsə pullar alıb. Hə, onunla bağlı işlər gedir. Mənim içim rahatdır, Allaha şükür. Ona görə rahatdır ki, mən bu hakimiyyətdən bir qəpik almamışam. Çünki mən bu işə başlayanda bu hakimiyyəti gerçək düşmən gözündən görmüşəm. Başa düşürsünüz. Mən bu rejimə qarşı, tək yəni mənə qarşı, ailəmə qarşı elədiklərinə görə yox ha. Ümumiyyətlə, həmişə mənim bu rejimə qarşı içimdə bir nifrət olubdur. Məsələn, mən o boyda vəzifədə rütbəm olub, vəzifəm olub, işim olub. Elə haqsızlığa görə mən o bu vəzifəmdən, rütbəmdən keçmişəm. Başa düşürsünüz. Nifrət olub bu rejimə qarşı və ona görə mənim içim təmizdir. Ha, ola bilsin ki, mənim adımdan mən bu haqda dəfələrlə video çəkmişəm, ha. Mənim adımdan dəfələrlə pullar alınıb, 250 min bir alınıb, 50 min bir alınıb, 80 min bir alınıb. Mənim adımdan Mehriban Əliyevanın kassasından pullar çıxıb. Hələ mənim bildiklərim bu da, digər xırda xuruşları bilmirəm. Daha kimlərdən pul alıb. Yəni, mənim bank hesabım ortada, İsveçrə hökuməti sözsüz ki, onlar hər şeyi nəzarət eləyir. Hər şeyi bilirlər. Mənim bir qəpik aldığım, belə deyim də, işlədiyim yerdə maaş olsun və yaxud da ki, hardansa nə gəlibsə o vaxt, məsələn, deyim 2020-ci ildə vəkilə görə vəkil tutmaq barədə mənim pul yığılmışdı. Hamısı orada mənim bank hesabatımda yazılıbdır. Yəni, mənə böyük məbləğdə heç vaxt pul gəlməyib. Yəni, mən söhbət 5 min, 10 min, 20 min, indi qabil deyir 560-580 min euro ortada pul var. Bilmirəm kimlər alıb, kimlər yiyib. Mənim həqiqətən şeyim yoxdur. Kimlər şey eləyibsə, yəni bilmək lazımdır ki, hakimiyyət bu pulu elə-belə vermir də. Yəni bir gün burnunuzdan gətirəcək, qusturacaq sizə, başa düşürsünüz. İndi kimlər alıb, kimlərin götü vəlvəliyə düşüb, kimlərin canına qorxu düşüb, öz işidir. Allah üçün mən tərtəmiz adamam. Buyursunlar. Cavab versinlər. Kimlər alıb, kimlər yiyib. Buyursunlar, cavab versinlər. Amma yəni bilirsiniz, bu elə bir şeydir ki, nəfsə qalib gəlmək lazım idi. Nəfsə qalib. Bu hakimiyyət düşünün ki, Amerikanın senatını belə pulla ələ alır. Alman deputatını pulla verdi, sonra samolyotda öldürdü. Bu hakimiyyət bu pulu elə-belə vermir. Nəyinsə qarşılığında verir və bir gün onu kozer kimi şantaj olaraq sənə qarşı istifadə eləyəcək. Bu rejim var, bu Əliyev rejimi. Çünki rüşvət üstündə yaradılmış bir rejimdir. Əxlaqsızlıq üzərində yaradılmış, hansı ki, bu gün bu hakimiyyətin başında oturanlar elə, bax bu Mehriban Əliyev kimi əxlaqsız, pozğundur. Başa düşürsünüz. Əxlaqsız bir rejimdir, həqiqətən. Çirkin, belə deyim də, öz çirkin əməllərini una-muna yaxan, çikiləndirən, yəni belə deyim də, təmiz deyil, istəyir ki, sənin düşmənin də təmiz olsun. Həzir, düşməni belə çikiləndirməyə qadir bir rejimdir. Ona görə diqqətli olmaq lazım idi. Bilmirəm, kimlər alıb deyir, ay mənə öldürəcəklər, nəm belə söz-söhbət gəzir. Öldürə də bilərlər, öldürməyə də bilərlər. Allah şükür, mənim tərtəmizəm, mən bu barədə heç bir problemim yoxdur. Sadəcə bu haqda bir video çəkmək istəyirəm ki, bəh, bilmirdinizmi bir gün sizin boğazınızdan gətirəcək pul alanlar?